Cəlilabadda Novruz bayramı münasibətilə ümumxalq şənliyi keçirilib. Martın 18-də Cəlilabad rayon icra hakimiyyətinin və Lənkəran Astara regional mədəniyyət idarəsinin Cəlilabad rayon nümayəndəliyinin birgə təşkilatçılığı ilə Cəlilabad şəhərində yerləşən Heydər Əliyev seyrəngahında Novruz bayramı münasibətilə ümum rayon şənliyi keçirilib. Bayram şənliyində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov, rayon icra hakimiyyətinin aparatının əməkdaşları, Cəlilabad rayonunun hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə, təşkilat rəhbərləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbir iştirakçıları əvvəlcə xalqımızın qədim ənənələrini, dəyərlərini, mətbəxini, məişətini əks etdirən pavilyonlarla tanış olublar. Ümum rayon şənliyində dövlət himni səsləndirildikdən sonra tədbir açıq elan olunub. Rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov mədəni dəyərləri, eləcə də xeyirxahlıq, birlik və həmrəylik kimi gözəl ənənələri əks etdirən Azərbaycan xalqının qədim tarixinin yadigarı və milli varlığının rəmzlərindən biri olan Novruzun gəlişi münasibətilə bütün Cəlilabadlıları, eləcə də tədbir iştirakçılarını səmimi qəlbdən təbrik etmiş, onlara ən xoş arzularını çatdırmışdı. Xoş gördük sizləri, hörmətli Cəlilabadlarımız, əziz qonaqlar. Bugün gözəl bir bayramın birlikdə qeyd edirik. Bir xalq olaraq Azərbaycan xalqı hər zaman min illər boyu bu bayramı qeyd ediblər. Azərbaycan xalqı ümumiyyətlə ənənələrinə hər zaman sadiq bir xalq olmuşdur. Həmçinin Cəlilabad rayonu ərazisində fəaliyyət göstərən məktəbə qədər və orta ümum təhsil müəssisələrindən gələn öz fəaliyyət dərnəklərinin, rəqs və mahnı qruplarının folklor nümunələri və rayonda fəaliyyət göstərən idman məktəblərinin nümunəvi idman çıxışları olmuşdur. Tədbir rayonun incəsənət ustalarının və mədəniyyət kollektivlərinin iştirakı ilə geniş proqramlı bayram konserti ilə davam etdirilmişdir. Keçəl olaraq sizin qarşıdan gələn Novruz bayramınızı təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı arzulayıram. Sülh, həmzəmanlıq arzulayıram. Aygösa, mən mənim toyumu nə vaxt edəcəksən? Gözlə, səbir ol. Sənə söz verimkəm eləyəcəm toyu. Sən eləməyəcəksən. Füzuli müəllimim çağırmaq lazım. Eləsə o eləyəcək mənim toyu. Bir daha bayramınız mübarək. Hamınızı təbrik edirəm. Təsisçi və baş redaktor Rövşən Adiloğlu, xüsusi müxbir Qurban Əhməd. Operator Vasif Yadullaoğlu, operator Naib İsmailov.